Buyurun müəllim, avtomobiliniz hazırdır. Yarım çıx Ramiz. Bunun qapısına nə? Mən kaskoya o boyda pul vermişəm ki, maşınımı yarımçıq təmir edəsiniz. Müəllim, siz avtomobilinizi yarımçıq kasko sığorta elətdirdiyinizə görə, maşınınız da yarımçıq təmir olunub. Burada nə var ki? Buyurun, əyləşin. Onsuz da qarşıdan yağ gəlir mən. Havalar isti keçəcək, kondisioner işlədəcəksiniz. Bu isə əlavə yanacaq sərf eləmək deməkdir. Amma bu halda siz yanacağa qənaət eləmiş olursunuz. Flüm Flü Oktay. Bakı sığorta tam kasko edir. Avtomobilinizi bizə etibar etsəydiniz, qapısız qalmayacaqdınız. Biz təmiri yarımçıq etmirik. Ha, yarımçıq, götür qapını. Gəl orada. Full kasko sığorta nədir? Full kasko avtomobilinizə dəyən zərəri yarımçıq yox, tam şəkildə ödəyən kaskodur. Bugün kasko sığorta almaq üçün avtomobilinizin dəyərinin təqribən 3% məbləğində pul ödəyirsiniz. Daha əlverişli və qənaətli təklifi isə Bakı sığortadan əldə etmək mümkündür. Bunun üçün kasko biraz saytına daxil olursunuz, sorğudan keçirsiniz. Sorğunun nəticələrinə uyğun olaraq siz 3% deyil, cəmi 1% kasko sığorta əldə edirsiniz. Yəni təqribən 3 dəfə az pul ödəyirsiniz. Misal üçün avtomobilinizin qiyməti 20.000 manatdırsa, sorğudan uğurla keçdiyiniz halda siz full kasko sığortanı 600 manata yox, cəmi 200 manata əldə edirsiniz. Ödənişi isə 3 aya hissə-hissə ödəyirsiniz. Bəlkə elə sizin özünüz də sığortalıyaq. Bakı sığorta. Yarımçıq yox, tam sığorta.